Bismillahirrahmanirrahim. Allah xoşbəxt eləsin. Qafar, mənim üçün çox əziz, övladım qədər sevdiyim bir gəncdir, dəyərli bir insandır. Çox şadam ki, bugün toyuna mənim dəvət edib. Çünki belə pak insanların, möminlərin, gənclərin toyunda iştirak eləmək hesab edirəm ki, şərəfdir mənim üçün. Burada oturan gənclərin çoxu mənim üçün doğmadır. Uşaqlıqlarından gözümün qarşısında böyüyən gənclərdir. Məsciddə tez-tez gördüyüm əziz insanlardır. Onların hər biri mənim üçün əzizdir. Çox nurani, pak insanlarsınız ki, sizinlə ünsiyyətdə olanda adamın ürəyi fərəhlə dolur, adam şad olur və gələcək haqqında nikbin olur. Bir daha Qafara təşəkkür edirəm. Qafar həm ibadət edir, həm də gənc yaşlarından dinə xidmət edir. Özü də öz təşəbbüsü ilə. Xətib TV mən bildiyimə görə onun öz təşəbbüsü ilə yaranıb və orada da dini məzmunda xütbələr yayınlanır və çox lazımlı, həmişə deyirəm ki, Qafar çox zaman faydalı olan, lazımlı olan mövzuları seçir. Deməli, tam diqqətlə dinləyir, diqqətlə qiymətləndirir və cəmiyyətin nəbzini tutur və düzgün olan, lazım olan mövzuları üzə çıxardır və insanları onunla tanış edir. Yəni, bu böyük işlərdir. Allah daha da böyüyünü görməyi bizə nəsib eləsin. Allah bu xalqa, bu haqqa, dinə xidmət eləmək nimətini bizdən almasın. Allah aqibətimizi xeyirli eləsin. Həm toyunuzu, həm bayramınızı təbrik edirəm. Seyyid Taliyə təşəkkür edirəm. Məddahlarımıza hər biri mənim üçün əzizdir, minnətdarlığımı bildirirəm. Seyyidə mənim haqqımda dediyi sözlərə görə, hörmət göstərdiyinə görə, layiq olduğundan artıq hörmət göstərdiyinə görə təşəkkür edirəm. Allah hamınızı qorusun. Qafarın valideynlərinə xüsusi təşəkkür edirəm. Qarşılarında baş əyirəm ki, belə bir övlad tərbiyə ediblər. Mən tərif eləməyi sevmirəm və belə də düşünməyin ki, belə deyədi, adamın toyu olanda elə hamı gəldi, yaxşı sözlərdir. Elə keçəs demir ki, bəy yaxşı oğlan deyil, hamı deyil, bəy yaxşı oğlandır. Belə də, amma Allahım şahiddir ki, mən bu sözləri onun toyu olduğuna görə demirəm. Ürəyimin sözləridir, sözü olmasa da burada eyni sözü deyərəm, toyu olsa da, olmasa da. Yəni bu, adət xatirinə olan bir tərif deyil ki, toyda elə bəyi tərifləyərlər. Qafar mənim fikrimcə tərifə layiq adamdır, amma Həzrət Əlinin duası ilə desək, Həzrət Əli onu tərifləyənlərə belə cavab olaraq belə deyir ki, ilahi, mən onların zənn etdiyindən daha üstün elə. Və yəqin ki, Qafarın da ürəyindən bu keçir ki, Allah onu bizim də düşündüyümüzdən. Mən istəyirəm ki, bilirsiniz, hərdən deyirəm ki, ilahi, qiyamət günü insanlar mənim haqqımda yanılsınlar. Yanılsınlar bu mənada ki, məni çox üstün bilirlər, amma sən onların zənn etdiyindən daha üstün elə məni. İndiki halımla bilirəm ki, layiq deyiləm bu təriflərə, amma üstün elə yanılsınlar, desinlər, biz bu qədər bilməzdik, bu çox əzizmiş Allaha. Bu, ən azı dua halında olsa, dua səviyyəsində də olsa dilimizə bunu gətirə bilirik. Allah sizi əziz eləsin, Allah sizi xoşbəxt eləsin. Çox mühüm bir mərhələ başlanır ömrünüzdə. Çox yaxşı ki, biz də bu xoş gününüzə şərik elədiniz. Sizinlə şərik olduq, şad gününüzdə sizin bu toy mərasiminizdə. Allah sizi bir daha deyirəm, xoşbəxt eləsin. Allah sizi bir-birinizə layiq və əhl-i beytə layiq qərar versin. Allah sizə salih, sağlam övladlar nəsib eləsin, Allah hamımızın aqibətimizi xeyirli eləsin, dünya axirətimizi abad eləsin, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizi, ordumuzu qorusun, Allah Azərbaycanımızı qorusun, xalqımızı, cavanlarımızı axirət zamanın fitnə fəsadından hifz eləsin inşallah. Toyunuz mübarək olsun, çox sağ olun, təşəkkür edirəm. Sağ olun, əziz hacımız. Biz də sizə təşəkkür edirik. Allah sizdən razı olsun. Çox sağ olun, hacı. Allah ömrünüzə bərəkət versin, ruzunuzə bərəkət versin. Bu gecəni siftəni hacımız bizə verdi. İnşallah qalanın da Qafar qardaşımızdan alacaq. Allah Qafar qardaşımızı xoşbəxt eləsin. Hacı da buyurdu ki, bilirsiniz, bura bu toya cəm olanların çoxu bilir ki, Qafar qardaşımız YouTube-da və sosial şəbəkələrdə çox aktivdir və əziz hacımızın, Hacı Şahin Həsənlinin xütbələrini paylaşır, illərdir paylaşır. Azərbaycanda mən iki gənci tanıdım, biri Pərviz qardaşımızdır, o da buradadır, günahkar bəndə, Allah onu qorusun. İlk olaraq
gecə gündüz oturub əziz hacımızın möizələrini dinləyib, xüsusi yerlərini kəsib sadə insanlara təqdim elədi ki, insanlar dinləsinlər, qulaq assınlar. Ondan sonra isə Qafar qardaşımız bu işi gördü və bura bu toya cam olan bütün əzizlərimizdən xahiş edirəm ki, Xətib TV-yə abunə olun. Xətib TV-nin abunəliyindən çıxmayın. Azərbaycanın yox, Emilcan spam deyil. Xətib TV çox gözəl bir kanaldır. Mən də həmişə izləyirəm. Məhəbbətlə izləyirəm və Azərbaycanın da ən böyük dini kanallarından biridir. Maşallah, qısa müddətə əziz qardaşımız 200 mindən çox o kanalı böyüdüb, zəhmət çəkib. Allah o kanalda insanları haqqa çağıran dəyərli ustadı bəlalardan qorusun.